Fikrimde aylı ulduzlu asiman var bu gece. Könlümde körpe kuzu tek bir ünvan var bu gece. Bilce sen yoksan azizim. Bilir alem bu gece ne için olmadın de ey yar mene hemdem bu gece. Yengi bu güzel sözleri hatırladız. Meşhur bu gece mahnısının sözlerinden söhbet gelirim. Mahnının meşhurluğunun səbəblərindən biri də bəlkə də müəlliflər arasında olan sıx dostluq münasibətləri idi. Zeynal Xəlil və Emin Sabitoğlu. 1964-cü ildə bu mahnının sözləri yazılıb. Üstündən 10 il keçir, 1974-cü ildə Zeynal Xəlilin yaradıcılıq gecəsi keçirilməli idi və Emin Sabitoğlu melodiyanı yazır. Mahnı hazır olur və onu həvalə edir Dan Ulduzu ansamblinə. Gülarə Əliyevanın rəhbərliyi etdiyi bu gözəl ansamblə və onun solisti Hüseyin Ağa Hadiyev bu şərqini çox gözəl ifa edir həmin konsertdə. Və çox kövrəldici məqamlardan biri ondan ibarət idi ki, konsertdə Gübliyarın özü iştirak etmirdi. Bir neçə ay əvvəl o artıq dünyasını dəyişmişdi və tamaşaçılar bu mahnıya qulaq asanda onu gözyaşları ilə həm də qarşıladılar. Bax, biz də elə bu gecə mahnısına Hüseyin Ağa Hadiyevin ifasında qulaq asırıq. Thank you.
Arasa ahmaq desəm mən, bil ki ahmaq bu gecə. Bircə sən yoxsun əzizim, bilir aləm bu gecə. Niçin olmadın de ey yar, mənə həmdən bu gecə. Bircə sən yoxsan əzizim, bilir aləm bu gecə. Niçin olmadın de ey yar, mənə həmdən bu gecə.